evdəkilərə salamın xüsusi bayram buraxılışı çox maraqlı olacaq. Tək deyil, amma əminənəm, əminə. Adət ənənələrlə zəngin cənub bölgəmizdə şirin dilli nənələr. Kişi dedi, arvad gəldi yumurtə. Arvad dedi, kişi yoxdur yumurtə. Söz söhbəti bitməyən Teymur əmi. Bu dəmir ağacındandır, başaltıdır. Budur mənim yastığım. Bayram əhval ruhəli insanlar. Əllər eşitmirəm. Coşku yaratdılar. Göydə məhəbbət yağar bayram axşamlarında. Martın 20-si saat 20-də. Vurmayın car keçini yer yana. Kəsdəyini xəlifi çağırın meydana. Xəzər TV-də izləməyi unutmayın.